Rusiya hərbi nəqliyyat aviasiyasının 2 An-124, yəni Ruslan təyyarəsi, zirehli maşınları və sülhməramlı briqada bölmələrinin personalını İrəvan hava limanına çatdırıb. RIA Novosti bu barədə Rusiya Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, təyyarələr 10 ədəd BTR-82A tipli zirehli transportyor, maddi texniki təminat vasitələri, həmçinin sülhməramlı birləşmənin bölmələrinin 30-a yaxın hərbi qulluqçusu gətiriblər, deyə qeyd olunur. Texnikaların boşaldılmasından, yoxlanılmasından və hazırlanmasından sonra bölmələrin Gors şəhərindəki konsentrasiya ərazisinə 300 kilometrlik yürüş edəcəyi qeyd olunur. Daha əvvəl Qarabağa 170 sülhməramlı ilə 20 təyyarənin göndərildiyi bildirilmişdi. Ümumilikdə qrupa 1960 atıcı silahlı hərbi qulluqçu, 90 hərbi zirehli texnika, 380 avtomobil və digər texnika daxil olacaq.